Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Axşam saat 7 efirində Xural TV canlı yayındadır. Təbii ki, biz vaxtımızdan 9 dəqiqə gecikməyimizin də səbəbi var. Bugün Tofiq Yaqubunun səhhəti haqqında müzakirə edəcəyik. Bir neçə bugünkü yayınlarımızın hamısında Tofiq Yaqubundan danışmışıq. Bugün ölkə siyasətinin və ölkə ictimaiyyətinin gündəmi Tofiq Yaqubunun həbsidir, əziz tamaşaçılar. Və biz bugün Adil Qeybulla, Professor Adil Qeybulla ilə söhbət edəcəkdik. Mən Əhəd bəyə də demişdim, gənclərin nümayəndəsi kimi təbii, həm də Tofiq bəylə uzun müddət bir partiyada fəaliyyət göstəriblər, bir partiyada olublar. Adil Qeybullanın efirimizə gəlməməsinin müəyyən səbəbləri var, obyektiv səbəbləri var. Mən indicə, bax, təxminən 2 dəqiqə əvvəl Adil Qeybullanın telefonuna bir də telefon açdım. Yəqin ki, bir xəbər olsa bizə məlumat verəcəklər. Yoldaşımla danışdım. O da Adil bəyi gözləyirdi. Adil bəy hazırda Bakı İstintaq Təcridxanasındadır və təcridxanada Tofiq Yaqubunu müayinə edir. Təxminən saat 5 radələrində Adil müəllim təcridxanaya girib, 6-da iş saatı bitir, bitməlidir əslində, təcridxananın iş sistemini biz bilirik. 6-dan sonra orada qalmaq mümkün olmur. Amma saat 7-yə olan məlumata görə, 8-ə bir təxminən 7-8 dəqiqə işləmişə olan məlumata görə Adil Qeybulla hələ də Bakı İstintaq Təcridxanasındadır. Buna görə biz Əhəd bəylə mövzunu davam elətdirəcəyik. Tofiq Yaqubunun həbsi və digər məsələlər haqqında da danışacaq. Təbii ki, gözümüz də telefondadır. Adil bəy çıxan kimi bizə xəbər eləməlidir. Əgər gələ bilərsə, hansı saatda olursa olsun, Adil bəylə müsahibəni davam eləyəcəyik. Çünki bizim üçün bugün ən önəmli olan məsələ Tofiq Yaqubunun həbsidir. 10 gün artıq bu həbsdən keçir. Daha doğrusu aclıqdan keçir. Aclıq ölüm aclığıdır. Tofiq Yaqubunun halsızlaşdığı deyilir. Qızının Nigar xanımın məlumatına görə dünən hətta görüşdən öncə yıxılıb. Bayaq mən bu haqda məlumat verdim. Və indi məsələləri müzakirə eləyəcəyik. Əhəd bəy, xoş gəlibsiniz. Xoş gəldim. AK Partiya Başqanının birinci mavinidir Əhəd bəy və həm də Tofiq Yaqublu ilə uzun illər bir səngərdə, bir cəbhədə vuruşub. Elə mən elə hesab eləm, elə indi də cəbhələr eynidir. Nədir məsələ? Siz nə düşünürsünüz? Mən fikirləşirəm ki, Əvəz bəy, Tofiq Yaqubulu və digər siyasi məhbuslar, başda Məmməd İbrahim, Fuad Qəhrəmanlı, Asif Yusifli, yəni Asif bəy də veterandır, Qarabağ veterandır. Özü həm də təzəcə çıxmışdır. Bəli, təzə çıxmışdır. Və digər siyasi məhbuslar hamısı azad edilməli. Ümumiyyətlə, Azərbaycan bu, belə deyək, siyasi məhbus məsələsindən tam qurtulmaq vaxtıdır. Yəni bu pozitiv ki, məsəl üçün Məhəmməd İbrahimdən artıq 2 cinayət maddəsini görürlər, artıq vətənə xayanət, dövlət çəkişi cəhddə yoxdur, o müsbətdir. Müsbət oldu ki, bu yaxında Rəhim bəy şərti azadlığa buraxıldı. Rəhim Qazib yaşlı insan idi. Düzdür, onun o son çıxışını mən də bəyənməmişdim, amma yaşlı insandır, yəni Rəhim Qazib nə təhlükə ola bilər ki, siz onu elə detaxan. Zaten o çıxışdan sonra belə bir şey olmadı. Yəni təhlükəli bir şey olmadı. Müsahibə götürmüşsün azadlıqda çıxandan sonra. Tofiq Yaqubu da eynən Qarabağ veteranıdır. Müsbət ki, Adil Qeybullanı buraxıblar yanına, yəni ambusman gedib Tofiq Yaqubla görüşüb. Biz inanırıq ki, bütün bu məsələlər gətirib ümumi böyük bir əff fərmanına. Hətta mən deyərdim ki, mən bu hakimiyyətə bir təklif eləmək istəyirdim. Mən səhv eləmirəm ki, Azərbaycanda qızıl amnistiyə sonuncu dəfə Əbülfəz Elçibəyin dövründə olub. Yəni biz də həbsxanada olmuşuq və hələ də yəni o dönəmdən o qızıl amnistiyadan danışırlar. O vaxt qadın koloniyası ümumiyyətlə azad edilmişdi və kifayət qədər kişi koloniyalar
da azad edilmiş bir fürsətdir bunu eləmək. Yəni ki bir qızıl amnistiya. Qızıl amnistiya verilməlidir, deyəmsiz? Bəli, xanımlar bəli koloniyası tam azad edilsin. Mən təklif verirəm. Yəni ki xanımların həbsxanada qalması əlbəttə ki bizim milli mentalitet dəyərlərimizə biraz ziddiyini ümid mən o qədər mən hesab eləmirəm ki bizim xanımlar orada ciddi hansısa bir cinayət görüblər. Yəni o zaten cinayətlərinə görə cəza çəkiblər və kişilər koloniyası 3 milyonlar siyasi məhsus bir təsəvvür edin siyasi məhbuslar Azərbaycanda hamı buraxılsa gör Azərbaycan imici beynəlxalq arenada nə qədər güclənər. Məsəl üçün Ermənistanın mövqeləri zəifləyər, Azərbaycan dost olmayan ölkələrin mövqeləri bu mənada zəifləyər. Yəni ki bir fürsətdir, bir şansdır. Güman edirəm ki Azərbaycan hakimiyyəti bu fürsəti bir dəyərləndirməlidir və bir geniş bir azadlıq bir imzası atmalıdır. Siyasi azadlıqlar, yəni məhbus azadlıqlar, siyasi məhbuslar başda olmalı, insanlar azadlıqlara buraxılmalıdır. Yəni Tofiq bəyin 10 gündür da artıq. Bəli, bəli. Bu quru azlığa. Bu ümumiyyətlə mən bilmirəm bu azlıqlar nə qədər davam edə bilər. Siz heç azlıq eləyibsiniz, deyəsən siz eləmişsiniz. Bəli, biz eləmişik. Biz də həbsxanada olanda azlıq eləmişdik vaxtı bizi karçılara atmışdılar ki, orada belə də həbsxana qanunlarına azlıq eləyən həbsxana daxili qanunları pozur. Ona görə o bir belə də bir ştrafnik dustaq kimi onu cəzalandırılmış dustaq kimi onu karçılarda. Karçılarda da biz çox belə hər yer bağlı, qapalı bir yerdə hava yox. Yəni açlıq eləmək bir mənfi insana çatır. İkinci də karçılarda. Yəni bir vaxt açıq havada açlıq eləyirsən, məsələn, qospitaldə və s. və çox da kameranda. Bir də var ki, karçılarda bağlı bir yerdə. Biz də etmişdik açlıq. O asan məsələ deyil, çətin məsələdir açlıq. Və əlaqəsində 10 gün. Yəni bəli, düzdür, açlıqda məsələn dünya tarixində olub. Məsələn, o vaxtı Şimali İrlandiya üsyançı İngiliz həbsxanalarında İrlanda istirancıları aclıq eləmişlər, onlar aclıqdan ölənlər də olmuşdu o vaxt tarixdə. Ermənistanda deyəsən bir adam öldü aclıqdan. O barədə Ermənistanda bəli, da var. Türkiyədə də məncə var. Olub Türkiyədə də aclıqdan ölənlər ölkələrdə var. Bəli, bu prezidentlər olub. Təbii ki bu təhlükəli bir müxalifətçinin, bir müxalif funksionerin, bir Qarabağ qazisinin adamı, yəni bir insanın deyə bir Azərbaycan vətəndaşı həbsxanada aclıqdan ölməsi bu, yəni Allah qorusun, bu fərq etməz bu kimdir. Bu Azərbaycan imicinə təbii ki yaxşı heç nə gətirməz. Güman edirəm ki bu məsələ tezliklə həll olunacaq və bir əfsələncəmlərinə, bir amnistiyana bir fərq etməz. Yəni bu məsələlər həll ediləcək və bütün o cümlə Tofiq Yaqubla digər siyasi məhbuslar da azadlığa buraxılacaqlar. İnşallah. Mən yazanlar var əziz tamaşaçılar. Deməli, Sankt-Peterburqdan yazırlar. Sizə qurban olum əvəzəmi, and olsun Allaha, Tofiq bəyə görə ürəyim partlayır. Sizin Tofiq bəylə bağlı bugünkü çıxışınızı göz yaşları ilə, ürək ağrısı ilə dinlədim. Sizin qadağınızı alım, əlinizdən gələni edin bizim igid insanımız üçün. Bir də ki, həbslərimizlə bağlı dəhşətli söz-söhbəti qoymayın, belə qalsın. Yəni, hər kəsin ürəyi Tofiq bəyləndir. Mən güman edirəm ki, biz indi yeni xəbərlər alacaq və güman edirəm ki, bu haqda bizə Adil müəllim də məlumat verəcək. İndi görək nə vaxt Adil müəllim oradan çıxır. Eyni zamanda dünyanın hər yerindən bizə yazırlar. Tofiq bəydən narahatdılar. Və inşallah bu günlərdə mən əminəm ki, Tofiq Yaqublu da azadlığa çıxacaq. Bir əf söhbəti də var. Bəli, artıq müraciətlər. Müraciətlər olub. Bayaq biz Novella xanımla da söhbət elədik. Necə olmalıdır Əhəd bəy? Bu əf siz nə gözləyirsiniz? Mən ümid edirəm ki, bu əf geniş olacaq və siyasi məhbuslar məsələsinin Azərbaycanda bir xeylaq tam da götürməsə, heç olmasa bir xeylaq yüngülləşdirə bilər. Bir çox siyasi məhbuslar var ki, artıq olan azadlığa çıxması bu İslamçılar bəli, var. Bəli, Mövsüm Səmədov gibi onun dəstələri. Onlar var, məsələn, kifayət qədər artıq 14 iyulda həbs olunanlar var. Düzdür, onlar istintaq mərhələsindədir, amma hər halda istintaq mərhələsindədir. Mən fikrimcə, vətən xainlərinə çıxmaq şərti ilə, Abbas Sadə kimi və s. vətən xainlərinə çıxmaq şərti ilə digər siyasi məhbuslar azad edilməlidir. Məncə, Azərbaycanda gerçək vətən xaini də çox azdır. Azdır, bəli. Elə bəli, bir adını çəkdiyimiz bəli, və bəli, bir iki bəli, bəli, belə digər adam ola bəli, olmuyor. Amma məsələ ömürlük dustaqlardan var Elçin Əmraslanov bəli, var, bəli, bəli, Şəmsi Səmədzadə var. Bəli. Deyəsən Avropa bunu biz Avropa
kuruluşlarının şurasının siyasında olanlar var. Əslində bunun hamısını çox rahatlıqla həll etmək mümkün. Təbii, məsəl üçün maraqlıdır. Əlikdən Hümmətov kimi vətən xaini azadlığa buraxıldı. İndi başqa ölkəyə icazə verirdi, getdi. Vətəndaşlıq əlindən alınsa da gedir orada Azərbaycana qarşı əleyhinə işlər görür. Amma məsələn Elçin Əmir Asanov ola bilsin hansısa səhvləri olub, cinayətləri olub vaxtı ki. Mən deyə bilmərəm. Amma adama vətən xaini deyil axı. 25 ildən çox. Bəli, sən necə deyir vətən xaini? Vətən xaini azadlığa buraxırsan, amma vətən xaini olmayan hələ də məhbus həyat yaşayır. Məsələn, Abbas Sadə heç ömürlük cəzə verilib? Yox. Məsələn, necə verilib buna? 16 il mi? Bəli, yəni ki, necə onu? Sən vətən, mən onu gördüm, o Real TV bir veriliş hazırlamışdı onlar haqqında. Çox belə rahat şəkildə oturur, bir istintanqa, yəni etdiklərini deyir, digər məsələlər haqqında deyir, öz şəbəkələri haqqında. Mən bir şey eşitdim onun haqqında. Məhkəmədə ona soruşublar ki, bəs sən deyirsən ki, Azərbaycan mənim vətənim deyil, Ermənistan azadlığa gedibsən, ya Azərbaycan belə nəsə? Əliyinə çox deyib, bəli, mən demişəm, təsdiq edirəm. Yəni təsdiq edirsə o zaman o 16 ildə məncə azdır. Amma təbii məncə də azdır. Yəni, məncə də. Ümumiyyətlə mən tərəfdarım. Düz indi biz Avropa Şurasının üzvüyük. Orada ötəri görür. Mən ümumiyyətlə tərəfdarım ölüm hökmünün qaytarılmasını. Ümumiyyətlə. Çünki yəni ki belə vətən xainləri ancaq yəni ki bunları bir dənə cəzalayırlar, o da ölüm, başqa cür görürsə, azadlığa buraxılıq gedirlər, sonra orada burada Azərbaycana qarşı fəaliyyətini davam etdirirlər. Mən ölüm hökmü haqqında biraz fərqli düşünürəm. Biz deyəsən bir dəfə də canlı yayında sizlə bu məsələdə danışmışdıq. Ölüm hökmünü qaytarmaq məncə heç cür olmaz, əsla olmaz. Çünki dərhal bundan da istifadə edirlər və bizim hamımızı, siz əmin olun ki, o vətən xainlərinin hamısı kənarda qalar. Bu vətən üçün işləyən adamların hamısını üzünə 3 adam qoyarlar. Edam eləyərlər. Adnan Menderes'in edamını eşitibsiz də. Adnan Menderes apar topar edam elədilər rəhmətlik zorlunu Adnan Menderes'i dərhal anında edam etdilər və bir həftə keçmədi ki bildilər ki bu çox böyük yanlışdır. Və Türkiyə tarixinin ən qara ləkələrindən biridir. Adnan Menderes Türkiyə üçün çox böyük işlər görmüş adamdır. Allah rəhmət eləsin. Allah Alparslan Türkeşə də rəhmət eləsin. Yandım harayda Türkeş məktublar yazırdı ki, olmaz, etməyin. Və İsmət İnə nəyə deyim ki, paşam, sən heç olmasa bir sözlük, o da deməmiş. Deməyib. Və o zaman İsmət İnə onu bircə kəlmə desəydi, başqa cür olardı. Yəni demək istəyirəm ki, edam hökmü də elə nəticələr gətirir. Bəli, var, mən razıyam. Necə rahat həbs elədilər sizi, necə rahat həbs elədilər, özü də sizi nəyə görə həbs eləmişlər, fikirə görə, sözə görə. Bəli, fikirə görə. Bizi nəyə görə həbs elədilər və rahat da 10 il, 9 il. Amma təbii ki, bu zaman-zaman da bu məsələlər ortaya çıxır, amma cəzalar da vətən xainləri üçün çox sərt olmalıdır, çox sərt olmalıdır. Əhəd bəy, bugün başqa məlumatlar yayıldı bu hərbçilərin. Bəli, erməni kəşfiyyatçısını tutan hərbçilərin. Bəli, elədir, onların cəzalandı. Özür sonra deyim, rəsmi məlumat verir ki, onlar erməni kəşfiyyatçısını tutmayıb, onlar video çəkilsə. O istənilən halda, biz siz hərbçilərlə bağlı, biz bundan da əlavə bir qərar gündəmə gəldi ki, güya pensiya alan hərbçilərin daha pensiya, əgər biz siz əvvəllər necədir, paralel olaraq hərbçilərin maaşı qalxan kimi, pensiyada olan hərbçilərlə maaşı qalxan, evet. Ehtiyatda olan. Sonra da ki, artıq bu məsələ ehtiyatda olan və pensiyada olan, təqaüddə olan hərbçilərə aid olmayacaq. Onda da bizə də hərbçilər bu barədə şikayətlər eləməkdə xahiş edilmişlər ki, biz bunu canlı yayımlarda deyək, bizlərə demişdik, sağ olun, sizlər də bu məsələni qaldırmışdır. İndi növbəti məsələ, məsələn, erməni hərbçi tutulur və onu çəkən güya hərbçilər, heç olmasa bir, bəlkə hansısa olubsa səhvləri, başqa yəni ki, bir cəza olaraq başqa yəni ki, hissəyə göndərin, nə bilim, neyin, amma da durub hərbi, yəni ki, onun bütün həyatını qoyduğu işdən, yəni ki, onu azad etmək nə demək və onun bizdə başında... Həm də indiki məqamda. Bəli, bəli. O yanlışı eləyibsə, o kəşfiyyatçının tutanda eləyib, düzdürmü? Düz, indi bu nə yalanır? Ordunun orduya qarşı insanların simpatiyası son dönəmlərdə artır. Azərbaycan, Türkiyə hərbi təlimlər keçirir, bir ordu sevgisi yaranır. Generalımız şəhid oldu, polkovnikimiz şəhid oldu. Bir ordu hindi də bizim bilirsiniz marketlərdə bu şəhid olmuş son döyüşlərdə zabitlərimizin, yəni ki, şəkilləri var əskərlərimizin. Belə bir ordu sevgisi Azərbaycanda yaranır. Onların şəkilləri
şeyləri, maşınları görür və bu dönemde axı nəyə lazım idi? Yəni ki bu bunu belə ictimailəşdirmək çox da maraqlı məqamdır. Əvəz bəy, siz yəni ki baxın, Tofiq Yaqubluya da iş verən məsəl o hakim Ramiz Mesimov qardaşı oğlu çıxdı səhifələrimizə. Bu məsələdə həmin o hərbiçilərə çıxardan Nəcməddin Sadıqovun yaxın qohumu çıxdı. Yəni maraqlı belə bir situasiyalar izləməliyik. Niyə izləyirik? Yəni mən də bunu təsadüfi hesab eləmirəm bu məsələlərdə. Çünki bilirsiniz ki, Azərbaycan xalqında bir neqativ münasibətlər var. Mehdi var, Sadıq var və digər belə də bu illərdə bu ölkəni idarə edən şəxslərə istər bu istər olsun sivil məmurlar olsun, istər hərbi məmurlar və onların yaxın qohumları biz bu çox qeyri-populyar belə deyək öz vəzifələrində addımlar atırlar, belə deyək. Bu istər istəməz insanlarda fikirlər başlayır yaratmaq, başqa cür fikirlər yaratmağa başlayır. Mən ümid edirəm ki, bizim ordu rəhbərliyimiz, Ali Başkomandan, Müdafiə Naziri bu məsələlərə müdaxilə edib, yəni ki, o həmən o bizim zabitlərimiz yenidən hərbi fəaliyyətinə, işlərinə qaytarılacaqlar və orada da olmasa başqa yerlərdə öz hərbi xidmətlərini vətənə davam etdirəcək. Bunu heç niyə ümumiyyətlə Azərbaycanda hamı bilməliydi ki. Bu məsələ o da var. Bəli. Bu hərbi nizam intizam bu necə işləyir? Bəli, orası da var. Bunu o vaxt idi et və indi o deyilənlər kimi bunu daxildə dəyişdirin, fərqli yerlərə təyinat eləyin. İndi yaxşı, bütün xalq deyir ki, bunu Nəcməddin Sadıqovun bacısı olur. Görürsüz, bu xalqın da Nəcməddin Sadıqova etibarı, etimadı yox. Bəli. Azərbaycanda ən qeyri-populyar adamdır bəlkə də. Ən qeyri. Xalqın etimadının olmadığı bir adam ümumiyyətlə niyə qalmalıdır vəzifəsində? Bu nə inaddır? Millət deyir ki, Nəcməddin Sadıqov olmasın. İlla Zakir Həsənov, illa ölkənin rəhbərliyi inad edir ki, Nəcməddin Sadıqov yerində qalmalıdır. Məncə, xalqla zıtlaşmaq da olmaz. Bəli. Yəni, xalqın dediyinin əleyhinə nə isə eləmək də düzgün deyil. İndi də gəlib ortaya çıxıb ki, bu necə olur bu? Adam Genelkurmay Başkanı, Baş Qərargahın rəisi, bacısı oğlu idarə rəisi. Bu necə olur? Və niyə bunu indi elədilər bizim əskərlərimizi? Bunlar burada əskəri çıxardırlar, tərxis edirlər. Orada müstəqimlə o vidadi, nə idi, İsayev, o Bərdənin nökəri, o Bərdədə millətə xidmət edən adam. İndi Bərdənin nökəri Türk bayrağını indirir. Bəli, bəli. Azərbaycan bayrağını indirir. Bəli, bəli. Bu Azərbaycan ordusunun nökəri bu bizim zabitləri işindən tərxis edir. İnsanlarda da belə bir fikir var, qardaş, bizi düşmənlər mi idarə edir? Türk bayrağı niyə insin Bərdədə? Bəli. Sumqayıtda da cəhd edilmişdi onun qarşısına. Sumqayıtda da, bəli. Sumqayıtda da elə bir hadisə olmuşdu. Onun qarşısına alındı. Yəni və ondan da qabaq məlumatlar gedir ki, Sumqayıtda ciddi anti-Türkiyə təbliğatı gedib, Türk bizə nə edib, indiyə qədər Rus edib, Rus nə edib ki bizə? Rus son 200 ildə, bax o da vətən xainidir, əvvəz bəy, bunlar hamısı vətən xainidir, bəy. DTX bunu işləməlidir, bu təbliğatı aparanlar vətən xainidir. Yəni ki, Məmməd İbrahim həbs edilməməlidir. Vətən, Məmməd İbrahim azad edilib, vətən xainləri həbs edilməli. Necə yəni Türk, Rus bizə nə? Rus bizə nə edib? Rus bizə yəni ərazi bütövlüyümüzə biz təzədən niyə biz ərazi bir 30 ildir biz 20 ildir niyə biz ərazi bütövlüyümüzü biz qaytara bilmirik? Rusa görə də bunu açıq demək lazımdır. Rus bizə nə eləməlidir? Burada burada bundan da biz 150 ildir, 200 ildir Rus bizə etdiyi mən deyirəm bax əvəz bir il son illərdə yəni bilirsiniz bizdə kim bilir bilmir danışır çox təəssüf olsun ki baxın Azərbaycanda illərdə təbliğat edir. Bu buna bilirsiniz nə deyirlər? Əvəz bəy, burada bizim millətdə biraz o rusların kompleks yapılmasınız. Biraz o kompleks yaranır. Natamamlıq kompleks. Əvəz bəy, bizdə illərdə belə rüşvət xorluq bizim qanımızdadır. Ə biz vuruşan millət deyirik. Biz millət deyirik. Amma əvəz bəy, tarixə baxsaq mən tarixi götürürəm. Əvəz bəy, bütün bu mənfi şeylər bizə Rusiya. Bax, orada da Cidapşina hardan gəlir? Rusdan gəlib. Həbsxanalarda o kriminal avtoritet hardan gəlib? Rusdan gəlib. Korrupsiyonluq, rüşvətxorluq, əvəz bəy, Rus ədiblərini oxuyun. Ay bunu yayanlar, ay bir savadlar, ya bilərəkdən biləmir, yalanmayan vətən xainləri bu xalqı aşağıda. Rus ədiblərini oxuyun. 19-cu əsrin, 18-ci əsrin Kumavstvo ruslarda bir söz var. Kumavstvo qohumbazlıq. Kazna krastva, xəzinə oğruluğu. Bunun bütün Rus böyük şairləri deyib, yazıçıları deyib. 19-18-ci əsrlərdir. Hamısı Ruslu, Qafqaza Ruslardan gəlib bu şeylər. Bu həmən Kumavstvo gəldi bizdə o
onlarda komapsor kirve kimidir, yani kum deyirlər bir-birinə. Qudalıq da. Bəli, qudalıq. Onlar qohumbazı bu tayfa, tost deyir tayfamız. Həmin o tayfa təfəkkürü bizə kimdən gəlib? Ruslardan gəlib. Hansı mənfi şey götürsüz bizə Ruslardan gəlib. Hind dedi ki, bizə nə eləyib Rus eləyib. Bəli, Rus kimlərə eləyib? Ruslara xidmət edənlərə Rus eləyib. Onlar çalışırlar ki, təzədən Rus gəlsin burada sahib olsun. Söz səbəb onlar da vətən xainləri. Detoxa tutsun onları, həbs edilsin. Kim o Sumqayıtda təbliğat aparar? Kimdir Türkün bayrağını indirən Bərdədə? Kimdir Sumqayıtda Türkün bayrağını indirmək istəyir? Niyə DTX bunu baxmır? Niyə din buna baxmır? Bunu lazımdır müzakirə etmək. Yoxsa tutmuşsunuz o günorta acı duran müxalifətçilərin üstündən onu həbs edirsiniz, bunu həbs edirsiniz. Dövlətin gücünü, dövlətin düşmanları. Abbasadə niyə sakit durub belə rahat reala müsahibə verir? Əvəz bəy, Abbasadə biz siz necə müsahibə verir? Yadınızdadır bizim bir vətəndaşımızı Rus daxili işlər nazirini əyilib köməldib çəkmişdir. O güya bir Rus qızını güya zorlamışdır. Aşağı onu bir Orxan Zeynalov. Onu bilərəkdən Ruslar aşağılamışdır. Əvəz bəy, bizi aşağı. Bax, Abbasadə o vəziyyətdə olmalıdır. Abbasadə oturub belə müsahibə verib. Niyə Abbasadələr elə müsahibələr verməlidir? Niyə siz indiyə qədər Moskvanın mərkəzində o Əli Kiramçılar, o televiziya kanalı işləməlidir? Niyə işləməlidir? Hə? Niyə indiyə qədər ona əncam bizim kəşfiyyat, bizim əncam onlara çəkməyib? Niyə onlar, niyə sadvalçılar rahat dərbətdə Dağıstanda gəzməlidir? Niyə bu bütün vətən xayirləri harada rahat gəldi gəzməlidir, yaşamalıdır? Bunun sənin kəşfiyyatın var, sənin əks kəşfiyyatın var, sənin xarici kəşfiyyatın var. Bunu götürdü Türkiyədən, nümunə götürdü, necə Asalanı məhv elədi xaricdə? Bu nümunələri götürün, elin bizə pəxir, deyək, eşq olsun. Türkiyə o məsələləri həll edir, bizim içimizdə ermənilər cirit atır. Türkiyə PKK-nı bitirir, Türkiyə YPG-nı bitirir, Türkiyə orada, burada, bizimkilərə burada meydan oxudur. Türkün bayrağı, o da bizim bayrağıdır. Ay, harada ay ulduz var bizim bayrağı. Mən onu anlamıram, doğrudan bugün da. Türkiyənin bayrağını indirir, sabah Azərbaycan bayrağını indirir. İndirir zaten. Bərdə zaten indirir. Vidadi İsayev indirir. Bəli, o... İndi o DTX doğrudan da Dövlət Təhlükəsizlik Xidməti məşğul olmalıdır. Həmin o Vidadi İsayevə ki, o niyə indirib, o nədir onun səbəbi? Zakir Fərəcovla da məşğul olunmalıdır ki, bu şəhərin kəndxudası sənsən, bu şəhərin nökəri sənsən, bəli. Bu şəhərin xidmətçisi sənsən. Sənin xeyir olan şəhərdə bu nə Türkiyə düşmənçiliyidir, bana baxın. Nə ixtiyarla o dirəklər boş qalır, o boş qalan dirəklərdə o Vidadi Sayın papağı olmalı. Bəli, o papağı boş qalmalı, bəli, oradan asılmalı. O Bərdənin icra hakimiyyəti işdən çıxarılmalı. Ən azı. Ən azı işdən çıxarılmalı. Fərəcivada ən azı xəbərdarlıq verilməli. Bir də belə şey olsa sənin də William Hacivin aqibəti sənin gözləyir. Dövlət nəyə gözləyir? Gözləyirsə bu Əli Heydər Qarayevlar, bu Ayna Sultanovalar, bu Həmid Sultanovlar gəlsinə sərhədə açsınlar, bu sorusu girsin bura. Zaten Sumqayıtdan Dərbənd arasında 150-200 kilometrdir. Açacaqlar sərhədi, 2 saatə gələcəklər Bakı dirəyi. Onu gözləyir dövlət. Mən baxıram, DTX Müdafiə Naziri nəyə gözləyir? Eləyin də bunu. Niyə eləmirsiniz? Nəyə gözləyirsiniz? Gəlsinlər bu təzədən burada o marşdan 1922-ci marşdan keçdirər, yenə keçsinlər burada. Görmürsünüz Belarusiyanın başından nə açır? Mən əvəz bəy. Bəy, orada nə baş verir? Orada maraqlı hadisələr baş verir. Əvəz bəy, mən Belarusiya haqqında bizdə biraz mən Lukaşenkonu bu məsələlərdə müdafiə elədim. Və buna görə də belə deyək, tənqidlər aldım. Bu seçki məsələsi. Bəli, niyə görə müdafiə? Baxın əvəz bəy. 1988-ci ilər sizlərin çox gözəl yadınız. Əvəz bəy, ən populyar orada kim idi? Neymət Tənaxlı. Yadınızdadır. Bir də durdururdu cəmaat, oturur. Bir fəhlə bütün o 10 minlərlə ziyalını idarə edirdi, tələməni idarə edirdi. Oturmayan ermənidir, durmayan gürcülü, nə bilim, əyilməyən çoğuddur. Nə istəyir, hamı da deyirdi. Baxın, Əvəz bəy, təsəvvürün, kütlədir, xalqdır, demokratiyadır. Həmən 1988-ci ilə, həmən o günlərdə Azərbaycanda prezident seçkiləri elan, təsəvvür edə, prezident seçkiləri elan edilsədir. Kim o seçkiləri tutar? Yəqin Nemət Dudardır. O Azərbaycana nə gətirərdi? Əvəz bəy, bir təsəvvür edirsiniz, elə bir adam gələrdi. Valla nə deyim, bəlkə də yaxşı şeylər gətirərdi. Nə deyim? Mən düşünürəm. Yəni, mən demək istəyirəm, Əvəz bəy, bu Tixanovskayalar, bugün Litva onu prezident elan elədi. Litva? Bəli. Tixanovskaya bəli, Litva prezident kimi tanıdı. Bəli, tanıdı. Bu Tixanovskaya kimi çoxları bilmir. Bu böyük skandaldır ki, Belarusiya üçün. Əvəz bəy, Tixanovskayanın əri var, indi həbsxanada olan. Siyasi məhbus. Bəli. Kırım anneksiya olunanda, Kırım naş Rusların bir məşhur ifadəsi, Kırım bizimdir. Bu adam o ifadə ilə çıxmışdı ortalığa. Bu adam Kırım anneksiya zamanı Kırımda səfər eləmişdi Kırıma. Bu adam Ukraynanın qara siyasındadır. Rusiyanı dəstəkləmişdi.
Əvəz bəy. Deməli bu Rusiyanın adamıdır, belə çıxır ki. Necə çıxır, özünüz qiymət verin. Amma fakt danışıram burada. Mən niyə Tixanovskayanı tənqid edəyəm? Elə hər ortalığa çıxanı lazım belə demokrat deyib, bu düzdür deyir. Nə olsun, məsəl üçün, cəmaat ona səs verir. Yəni ki, bu faktdır. Sabah bizdə də hansısa bir vətən xainlə... Bəs niyə Tixanovskaya Rusiyaya getmədə Litvaya? Ara gedəcək, əvvəz bəy, oyundur da. Bu kütləni Abubakir'i aldatmaq üçün Moskvaya getməyəcək, yaxı Vilnusa gedəcək də. Timoshenko yadımızdadır mı əvvəz bəy? Timoshenko biz necə tanıyırdıq əvvəz bəy? Qəhrəman. Haralarda dindi Timoshenko? Əvvəz bəy, Timoshenko nəyə görə həm? Timoshenko həbs olunmuşdu. Rusiya ilə separat qaz danışıqlarının razılığına görə. Mən nə oldu qərbin adamı baş naziri olan kimi Rusiyaya xeyirli olan bir qaz razılaşması? Hətta deyirsən orada bir korrupsiya əməliyyatları da var. Zamanı, nə oldu bəs qərbin adamı idi? Əvəz bəy. Və yaxud siz bilirsiniz mi, indi Ukraynadan, Belarusdan qaçan siyasi dissidentlər var. Hamısı Moskvada oturur. Moskvaya səfərlər eləyir, orada Rus kanallarına müsahibələr verir. Əvəz bəy, bu Belarusiyada harada bir həftə qabaq, seçkilərdən qabaq, Lukashenko'nun çox sərt sözləri olmuşdu Rusiya tərəfə. Mən demirəm, Lukashenko mələkdir və s. və nədir. Amma çox sərt sözləri olmuşdu. Lukashenko Ukraynalı məşhur jurnalist Qardona müsahibə vermişdi. Əvəz bəy. İki saatdə bir belə rezonans dolu müsahibədir o hadisələrdə, o vaxtda Ukraynada gedən hadisələrdə və s. və ilahə. Lukashenko bilirsiniz də, Ukraynanın, Rusiya, baxmayaq ki, Rusiyanın müttəfidir, Kırım olaraq Rusiyanı heç vaxt ərazisi kimi tanımayıb. Yəni ki, və bu bizim aprel müharibəsində adam KTMT-də Ermənistanın müttəfiqinə rəğmən, yəni Azərbaycanın tərəfindən çıxış eləyən adam oldu. Həmən o rezonanslı müsahibədən sonra Lukashenko seçkiləri 2 gün qalmış əvəz bəy, müsahibə vermişdi. Müsahibə vermişdi, bütün yığmışdı, bütün öz hakimiyyət nümayəndələri, böyük zal. Orada Rusiyanın səfiri də iştirak edirdi. İlk rəddarda oturmuşdu. Və orada səfiri aldı, Rusiyanı tənqid eləmişdi. O məqamı da, həmən o tənqid olanda kameralar Rusiyanın səfirinə çevirir və Rusiyanın səfirinə gen mesaj verilmişdi. Sonra Wagnerçilər tapılmışdı ki, Belarusda bunlar həbs edilmişdi ki, Belarusda prezident seçimi qabaq vəziyyəti gərginləşdirir. Siz bilirsinizmi, Əvəz bəy, Rusiyaya göndərilmiş 2018-ci ilə səfir Rusiya tərəfindən, Lukashenko tərəfindən, mədəni tərəfindən qovlanmışdı. Rusiya məcbur olub yeni səfir gətirmişdi. Həmən o səfir, qovlanılan səfir. Putinin Lukashenkoya tələblərini gətirmişdi ki, Belarusiya bunu eləməlidir. Belarusiya bu, yəni ki, öz hissələrində, öz ərazilərində Rusiyanın vayenna vazduşna, yəni ki, hava qüvvələrinin bazasını, yəni Litvanana, Baltik yanı ölkələrinə sərhəd yaxınlığında bunu qurulmalı idi. Nə qədər Rusiya qırıcılarına yer verməli. Onda Lukashenko cavab vermişdi, qardaş, qırıcılarımıza yer istəyirsiniz, buyurun. Amma mən hərbi, yəni ki, hava hərbi bazası yaranması imkan verməyəcəm. Rusiyanın o tələblərini rədd edən adam olmuşdu. Lukashenko son illərdə Avropaya tərəbbisizdə isinmə, çünki Ukrayna məsələsi Lukashenko çox qorxmuşdu. Amma nə oldu? Bu mitinglər oldu və bu mitinglərin hesabına Lukashenko-nu atdılar Putinin qucağına. İndi Lukashenko Putinə yalvarır ki, nə istəyirsən eləyəcəm, məni qutar ki nə. Bu, Belarusiyada bu hadisələr oldu, Əvəz bəy. Udan tərəf nə Lukashenko oldu, nə Belarus xalqı, nə də Belarus müxalifi. Udan Putin oldu, Rusiya oldu. İndi tam deyə bilərik ki, Belarusiya Rusiyanın qucağındadır. Bəli. Putin elə bir oyun oynadı. Amma halbuki Lukashenko kifayət qədər sərt. Əvəz bəy, sizə bir xət qoyurdu. Bax, deyilər ki, Lukashenko Putin oldu. Bu, Belarusiyada hadisələr başladı. Ailəsini hara göndərdi Lukashenko? Türkiyəyə. NATO ölkəsi Türkiyəyə göndərdi ailəsini ki, bu hadisələr qutarsa. Niyə Rusiyaya, Rusiyanın adamısa, Rusiyaya belə inanırsa, niyə Rusiyaya göndərmədi ailəsini, Əvəz bəy? Baxın, mən faktlarla danışam. Mən, yəni ki, o şuarlara inanıb, o harada mitingdə, harada yaxşıdı, harada diktator, bu faktlardır. Amma indi nə oldu? Lukashenko devrilsə də, Əvəz bəy, devrilməsə də fərq etməz. Bu hadisələrdə oradan bir tərəf oldu. Rusiya oldu və Tixanovskayanı Vilniusun, Litvanın prezidenti elan eləmişsə, Rusiyanın əlini oynadı. Və tam Rusiya dediklərini artıq Belarusiyada istədiyini eləyəcək. Ona görə mən bu məsələlərdə gidib biraz səbirli olam. Bu da çox maraqlı məsələdir. Bu elə yeri gəlmişkən, bu məsələni də əhəb təşəkkür edirəm. Çox maraqlı məsələdir. Çünki Belarusiyadakı məsələ bütün hallarda bizi də
artıq ilgiləndirir. Lukaşenko Azərbaycanda daha yaxın həmişə mövqedə durur. Baxmayaq KMT-də Ermənistanla Belarus əvəz bir müttəfiqdilər. Amma aprel müharibəsində gördünüz də Belarusun mövqeyini. Yəni fikir verin, sabah bir Çixanovskaya gəlsə hakimiyyət, Çixanovska kimisi bir, siz əminsiniz o eyni mövqe Azərbaycana qarşı sərgiləyəcək, məsəl kimi. Tutamlap demokrat gəldi. Mavin, narazı olanlar da var təbii ki. Əhəd bəylə razı deyiləm, söhbət Belarusda demokratik seçki mexanizminin qurulmasından gedir. Fərdlərin hakimiyyətə gəlməsi söz konusu deyil. Əslində təbii ki, Belarusya yox, Belarus dövlətinin adını düz demək lazımdır Belarusya. Mən həmən o bəyə, həmən o bəylərə mənə etiraz bəylə. Yenə, mən bilirsiniz, mən sevirəm Əvəz bəy faktlarla danışmaq. Yəni, bilirsiniz mi, Əvəz bəy? Faktlar, yəni o deyir, fakt ən gözəl, o məşhur o Bulgakov, Master və Margarita əsərində, orada Voland, İblis, onun bir sözü var, orada deyir, rus dilində mən deyəcəm, fakt это самое упрямое вещь в мире. Fakt dünyada ən sərt bir, belə deyək də, təcəssümdür. Bir faktın qarşısında kim nədir, aksiomadır. Baxın, Əvəz bəy, deyir, əsas demokratiyadır. Bizim tərfimiz odur. Dünyanın ən böyük demokratik ölkələrində belə əsas onların dövlət maraqlarıdır. Fransada Əvəz bəy 1990-cı ildən əvvəlində Əl-Cəzairdə İslamçılar hakimiyyətə gəldi. Parlament seçkiləri, burada İslam cəhəsi vardı. Onlar demokratik seçkilərlə hakimiyyətə gəldi. Hitler də əslində demokratik seçkilərlə hakimiyyətə gəldi. Əvəz bəy, Fransa öz dövlət maraqlarını əks etdirmədiyi üçün həmən o hakimiyyətə gələn Əl-Cəzairdə o İslam cəhbəsini qısa müddətdə hərbi xunta ilə devirdi. Elə bu yaxınlarda Misirdə də elə oldu da. Misirdə? Misirdə elə oldu. Kim devirdi xalqın tərəfindən gətirdi? Türkiyədə də zaman zaman elə olub. Elə o rəhmətlik bayaq tanışdığımız Adnan Menderes də onun qurbanı idi. Yəni dövlət mi? Azərbaycan da maraqları əsas. Azərbaycan maraqlarından cavab verir. Bax təsəvvür edin Əvəz bəy. Bax biz deyirik ya, sabah Rusiyada prezident seçkiləri oldu. Mən demirəm Putin Azərbaycanın dostudur. Aydın məsələ. Amma sabah Rusiyada prezident seçkiləri oldu. Və Navalny prezident oldu. Bir çox bizimkilər indi Navalny zəhərlənib. Onu da mən də yenə deyirəm, əgər Putin Navalny zəhərləmək istəsəydi, Əvəz bəy, öldürmək istəsəydi, Navalny öləcək. Öləsiydi. Əgər onu Almaniyada xilas eləyiblərsə, Putin eləmiyib mi deyiz? Mən deyirəm, Putin əgər eləsəydi, o öləsiydi. Ya sizcə Putin kimsə öldürmək istəyir, o sağ qalardı. Əvəz bəy. Bəzən, bəzən Rusiyada. Bəlkə bəzən olur. Bəzən də mesaj verirlər ki, bax öldürür. Əvəz bəy, düşünmə. Bu dəfə qutardım, gələn dəfə öldürür. Nemtsovun aqibətini gördüyümü? Gördüyü. Xadarkovskini. Onda o məntiqlə Nemtsovu Putin öldürür. Məntiqlə bəli. Yaxud Xadarkovskini. Xadarkovskini 10 ili ya 30 durduğu Xadarkovski sizə deyim özdə. Əvəz bəy, indi Avropadadır və Navalnidən daha təhlükəlidir Rusiya üçün. Onu həb Putin özünə müraciət yazdırdı. Müraciətdən ertəsi gün azad etdi, sonra da göndərdi Avropaya. Yəni ki, Rusiyada saxlamadı. Çünki Rusiyadakı Xadarkovski Putin üçün daha təhlükəliyir. Yəni, nə deməsin, sabah təsəvvür edin, Navalny kimi birisi gəldi Rusiyada prezident oldu. Demokratdır da, demokrat sayırdı da bir çoxumuz. Bilirsiniz Azərbaycan üçün bu nə deməkdir, Əvəz bəy? Bu Putin hakimiyyətdən iki qat təhlükəli. Əvəz bəy, Navalny bilirsiniz kimdir? Navalny əvvəl Yablokada olub, Grigori Yavlinskinin Yablokada. Bilirsiniz Yablokadan nədən qovulunur bu? Qafqazlılara edilən irqçiliyə görə. Bu adam şavinistdir. Və öz şavinistliyini gizlətmir. Və elə bir şavinistin... Yəni deyirsiniz biz hadisələri doğru təhlil edəməliyik. Təbii və maraqlarımıza görə. Necə ki, yəni, Amerika... Bizə tərqin olunan kimi yox. Necə ki, bəli, necə Amerikanı, Amerikayı sərf eləməyəndə mürsünü devirir tanklarla prezident. Amerika dünyanın bir növlərinin demokrasiya. Necə Fransayı sərf eləməyəndə öz keçmiş koloniyadakı hakimiyyətləri devirir, ha? Bizə də sərf eləməyəndə biz dövlət maraqlarından çıxış eləməliyik. Bizə də biz bunu yoxsa ümumi maraqlar, ay ümumi beynəvlər, demokratik maraqlar heç yerdə yoxdur. Demokratik dediyimiz ölkələr bir öz maraqlarından çıxış edir. Və lazım olanda demokratik seçilmiş hakimiyyətləri devirirlər. Amma biz durub katolikdən çox papa olmuşuq. Bu nə qədər düzgündür? Elə bizim bu Tofiq Yaqublu məsələsi də Azərbaycana dönək biraz çox maraqlı söhbət oldu. Mənim üçün çox maraqlı oldu. Burada yazanlar var. Salam Əvəz müəllim, biz Rusiyada yaşayan azərbaycanlılar indi sizə yazırıq mövzuda olan bir xəbəri. Erməni nəyi tutan Azərbaycan saldatı, erməni kəşfiyyatçını tutan Azərbaycan saldatı
xahiş edirik, siz de araştırasınız. Ha, hərbidən uzaqlaşırıblar. Kardeş kurban olmasa, biz səhərdən onu danışırıq. Hələ bunlar təzə yazır ki, o hərbidən uzaqlaşırıblar, xahiş edirik, o məsələ ilə araştırasınız. Elə o məsələni araştırırıq. Məcməddin Sadıqovdan danışın, Azərbaycan xəyanəti içində. Elşən Qarabağlı, sənin başına dön. Bugün biz 3 saatdır Məcməddin Sadıqovdan danışırıq. Bizim... Aha. Deməli, əziz tamaşaçılar, bir şey yenə də hatırladım. 1500'e kadar adam var canlı yayında ama 387 beğenim var. Yani ben bilirim bizim canlı yayınlar maraqlıdır, bilirim fikri bir söhbətdədir ama xahiş edirəm bu beğenme meselesini artırın. En azından bizi daha çok beğenin ve paylaşın ki söhbətlerimizin de ciddi bir neticesi olsun. Deməli burada dostlarımız yazıb, bəzi dostlarımıza mən yenə xatırladıram ki, bəs Adil Qeybullah'dan xəbər çıxmadı mı? Əziz tamaşaçılar, bizim söhbətimiz bugün Adil Qeybullah ilə getməli idi. Adil Qeybullah Tofiq Yaqubulunun yanındadır və Tofiq Yaqubulunun yanından hələ çıxmayıb, çünki çıxan kimi mənə zəng olunmalıdır, etməli idi. Görünür, hələ Adil Qeybullah Tofiq Yaqubulunun yanındadır. Əslində, açığı deyim, bu məni biraz artıq endişələndirməyə başlayır. Çünki Bakı İstintaq Təcridxanasında saat 6-dan sonra iş günü deyil. Orada hər kəs gedir. Amma görünən budur ki, bizə rəzək gəlmədiyinə görə Adil Qeybullah hələ Bakı İstintaq Təcridxanasındadır. Orada nələr baş verir? Orada durum necədir? Tofiq Yaqubulunun səhhəti nə yerdədir? Yəqin ki, Adil Qeybullah çıxanda ondan daha ətraflı məlumat alınacaq və o mediyalara məlumat verəcək. Yəni biz hələ yayındayıq. Əgər Adil bəy çıxarsa, bizə xəbərdar eləyərsə, gələrsə, biz ona çatdıra bilərik. Efirdə verə bilərik. Amma bizim bugün hamının fikri, düşüncəsi, ürəyi Bakı İstintaq Təcridxanasında döyünür. Artıq Tofiq Yaqubulunun quru aclığı 11-ci gününə keçir. Hətta deyirsən 12-ci gününə keçir. Bu da çox təhlükəli bir mərhələdir, çox təhlükəli bir həddir. Hətta elə bir hadisələr ola bilər ki, bu geri dönülməz fəsadlara yol aça bilər. Mən Adil müəllimlə bir xeyli söhbət elədim bu haqda. Adil müəllim çox gərgin idi, çox narahat idi. Bilirsiniz, insanın orqanizmi müəyyən, həm də Tofiq Yaqubulu artıq müəyyən yaş həddini keçib, müəyyən xəstəlikləri var. Yəni, bunların hamısının böyük fəsadları ola bilər. Hər dəqiqənin bir hökmü var, hər anın bir hökmü var. Bizə də indi baxırlar, bizim də efirlərimizi diqqətlə izləyənlər var. Əgər Prezident İlham Əliyevə bu məsələnin fəsadlarını izah eləyəcək gücdə adamlar bizə baxırsa, bunu izah edin. Azərbaycan dövləti yeni və gərgin, daha ağır bir problemin öhdəsindən gələ bilməz. Hər gün, hər gün bu məsələləri çıxardıb qabartmayın. Hər gün, hər gün bu məsələləri insanları gərginləşdirməyin. Bu məsələləri mürəkkəbləşdirməyin. Durduğu yerdə bir adamı həbs edirsiniz. Durduğu yerdə bir adama 4 il, 3 ay hökum verirsiniz. Bəlkə 1 il verilsəydi, bəlkə il yarım verilsəydi. Bəlkə 2 il verir, o zaman sizə ən çox nə qədər iş vermişdilər? 3 il. Sən 3 il almışdın. Bəli, bəli. Amma əksəriyyət 2 il, 2 il yarım. 2 il 6 ay, bəli. 1 il 6 ay yalan da var. Yəni 2 il, 3 il, biz indi həbsxanaları görmüşük da. Bu 2 il, il yarım, 1 il versəydiniz, yenə də bəlkə də insan deyər, 6 ay keçib, 6 ay da keçər. Yəni siz adamları bu həddə gətirməməlisiniz. Bu həddə gəlməməlidir insanlar. Biz buradayıq, xəbərləri olduğu dəqiqədə də verəcək. Təbii, bəzi yazanlar var, Əhəd bəy, icazənizlə. Buyurun, buyurun. Türkiyə-Azərbaycan arasını Nəcməddin kimi adamlar pozur. İnternet imkan vermir, tam baxaq. Çox maraqlı bir şeydir bu. Bizim internetimizi görünür ki, yenə haralardasa vururlar. Deməli, Füzuli adı Gözəlovu tutdular. Allah Allah. Bu Füzuli Adıgözəlov kimdir? Bu Füzuli Adıgözəlov Ramiz Mehdiyevin ad günündə iştirak eləyən
adam olmasın. O Aysel Əlizadənin həyat yoldaşının adı nə idi? Maraqlıdır, maraqlıdır. O olmasın. Deməli, hər halda tamaşaçılarımız yazıb bizə əlavə informasiyada informasiya da verin. Füzuli Adı Gözəlov kimdir? O Aysel Əlizadənin yoldaşı, o akademiyanın, filarmoniyanın, yoxsa akademiyanın, o olmasın. Deyəsən o deyil. Və təbii ki, çox təşəkkür edirəm. Bəyənmə 600'ü keçdi. İnsan dostlarımızın və tamaşaçılarımızın yadına saldım. Bir daha yadımıza saldım. 2000'ə yaxınlaşır bizə baxanlar. Və bəyənmənin sayını artırın, əziz tamaşaçılar. Rica edirik, xahiş edirik. Çünki bizim də informasiya məkanında tələbimiz budur. Bizə yardım olmaq üçün bunu eləmək lazımdır. Təhsildən çoxlu narahatçılıqlar var. Bizə təhsildən yazırlar, yazırlar. Müəllimlər dərs keçmir. Baxın, onlayn. Əvəz bəy, icazənizlə təhsili yardımdan bu məsələyə də toxunum. Çingiz Abdullayevada biz məşq. Bunu oxuyum sonra. Buyurun, buyurun. Müəllimlər dərs keçmir, uşaqlar savadsız yetişir. 99 sayılı məktəbdən yazıblar. Daha çox şikayətlər var. İbtidai sinif müəllimini gündə bir dəyişirlər, ildə bir. Və adam da deyir ki, mən ümumiyyətlə keçmirəm dərs. 99 sayılı məktəb. Bizə Zülfüqar Qubat yazır. Niyə qardaş? Dərdiniz nədir? Niyə dərs keçmirsiniz? Təzə təhsil naziri, Emin Əmrullayev, mən bir də sizə müraciət edirəm. Yazırlar buradan. Tədrisin keyfiyyətinə diqqət edin. Valideynlərdən pul yığırlar. Ha, o mübarək adam haqqında deyəsən rus dilli tədrisi artırmaq üçün. Bizim məşhur yazışımız var, Çingiz Abdullayev. Mən ümumiyyətlə onun heç bir indiyə qədər ancaq bir belə kitabını oxumuşam. Orada da dedektiv janrı deyil, tarixi bir kitabı idi. Belə deyək, onun üçün də yəni ki, janı yazdıqları da deyilənə görə gedir. Orada belə deyək, DTX-nin arxivindən materialları götürüb biraz düzgoş yerə yazır. Həmən o Çingiz Abdullayev bir müddətdə bir kitabı tənqid eləmiş. Bizə də bir siz dəbilə kim bir tənə söz deyir, onu gətirirlər az qala. Prezidentliyə namizəd elan edirlər. Bir istəyirəm görək, deyər Adil Qeybulla deyəsən çıxıb. Bir görək nə deyir Adil müəllim. Necə? Adil müəllim, salam. Salamlar, var ne yok? Salam, sağ olun, çıxdınız? İndi gəlibdə çıxmışım. Gələ bilirsiniz, çata bilirsiniz. Çata bilirsinizsə, gözlüyüm sizi. Gözlüyü gələ bilərsiniz mi canlı yayınımıza? Saat 19:20-dir də uşaq. Saat yarım saata filan çata bilərsiniz mi? Gələ bilsəz biz sizi gözləyərik. Çünki bugün bizim bütün yayınımız sizə görə qurulur. Deyirəm ki, bizdən şey olsa Skype üzərindən deyirəmək olar, yoxsa da canlı. Yox, bizdə canlıdır. Bizim sistemimiz belə qurulur. Biz sizə yaxşı bir çay da verərik, dincələrsiz. Gəlin. Gəlin. Oldu, gözlüyük. Ha, birazdan Tofiq Yaqublu məsələsinlə bağlı canlı yayınımızda olacaq Adil müəllim. Çingiz Abdullayev. Bəli, bizim o, biz siz dəvidə, bizdə kim birlikdə və tənqid elədi nəyəsə, artıq onu prezidentliyə namizəd belələn edirlər ki, bu Azərbaycan gələcəkdir. Niyə? Amma mən dedim, 1988-ci illərin müasir deformasiyasını yaşayırıq biz. İndi belə deyək, o bir müddətdə o demokratiya acılığıdır. Yəqin o müddətdə qutarandan sonra daha rasionallar və belə deyək də, həqiqətən də o, belə deyək, bu məsələləri bilən adamlar bu ölkənin taleyini həll eləyəcəklər. O, gələcəyin işidir. Nə deməsin? Çingiz Abdullayev deyib ki, biz rus bölmələri qalmalıdır. Çünki bu bizdə təhsilin səviyyəsini... Hətta artırmalıyıq. Bəli, bəli. Bu kolonial, deyirəm, o bizim o kolonial düşüncədir, kompleks. Rus dilində danışma, rus dili bilmək, rus dili bilmək səviyyəli bir şeydir. Də bu adamlar bilmək ki, dil bilmək bu tərcüməçilikdən o savad göstəricisi verir. Uzaq başı get tərcüməçiliyi verə. Dil savad göstəricisi heç vaxt olmayıb. Mən o Çin və ermənilərlə müqayisə görmüşsünüz, 3-4 dənə güya. Və müqayisə də aparıb ki, baxan bizdə rus dili olmalıdır ki, rus kanallarında 3-4 erməni aparıcı var. O Çingiz Abdullayevə demək lazımdır. Sən ya cəmaatı dolamsan.
Ya sənin heç nədən xəbərin yoxdur. Ya sən burada Rusiyanın 5-ci kanunusan, vətən xainisən. Burada Rusiyanın mövqelərini sən müdafiə edirsən. Bunun 4-cü açıqlanması yoxdur əvəz bəy. Biz bilmirik bu Polad Bülbüloğlular, Çingiz Abdullayevlar, bu nə bilim Azad Ələskərovlar, bu qaqolikların əlində qalmış da bu ölkədə. Bu belə deyək, Rusdan durub oturanların, Rus Sovet nostalji keçirənlərin hələ də durub Rusa böyükdür deyənlərin əlində qalmış. Bu ölkə hələ də müstəqil olub amma onların əlində qalıb. Ona demək istəyirəm ki, xəbəri varmı? Ermənistanda Rus bölmələri yoxdur. Son bölmələrdə Paşinyan tam ləğv elədi. Xəbəri var onun. Bunu nə vaxt deyir Çingiz Abdullayev? 2 gün ya dünən ya sıraya gün. O Çingiz Abdullayevin xəbəri var mı? Ermənistanda Rus telekanalları bu yaxınlarda Paşinyan ləğv elədi bütün respublika üzrə. Xəbəri var o ki, Rus kanallarının erməni dövlət mənafiyinə zidd bildirərək ləğv elədi. Fərəmə Çingiz Abdullayev. O Çingiz Abdullayev. Çingiz Abdullayev ona görə deyil ki, Ruslar Ermənistanda Rus dili güclüdür deyə ermənilər, Ruslar Rusiyada güclüdür. Ona görədir ki, ermənilər həmişə Rusiyada, Ruslar erməniləri seviblər. Ermənilər Rusları çünki xristian qardaşlarla bir o tarix boyu olub. Rusiya Qafqaza gələndən sonra Qafqazda erməni dövləti quruldu. Bizim Rəvan xanlığımızın ərazisində keçin tarix oxusun. DTX-nin arxivlərindən məqalələr oğruyub öz adına. Bəli, cinayət işləri kitablar yazıb özünə reklam eləməsin. Bu bir. Keçin tarix oxusun, biz tarixdən xəbəri olsun. İkinci də ona görədir ki, erməni səfirliyi, erməni lobbisi orada həmişə erməniləri qabağa verir. Bu saat sizin xəbərimiz var mı ki, əvvəl və Rusiyanın ikinci və üçüncü adamları ermənidir milliyyətçi. Yeni baş nazir Mişustin. Əsir soyadı Mişustiyandır, ermənidir. Xarici işlər naziri Lavrov, əsir soyadı Kalantrayan, ermənidir. Yəni Rusiya Federasiyasının bugün ikinci və üçüncü adamları ermənidir. Abdullayev xəbəri var mı? Onun xəbəri var ki, erməni lobbisində harda erməni var Rusiyada. Tələbə olar, gedir oxur, erməni lobbisi tutur, onu qabağa verir. İncəsənətdədir mi? İncəsənətdə qabağa verir. İqtisadiyyatdan mı? Siyasətdən mi? Hər yerdə. Ermənilər, Rus başlıdırlar da qardaş. Bunlar Rus başlıdır. Ermənilər ona görə Rusiyadan meydan oxur. Ona görə ki, yoxa Rus dilini, Rus bölmələri var. Amma bizdə neyə yeri? Biz bir-birimizin yorğanını da artırır. Hansı azərbaycanlı biznesmenlər, azərbaycanlı orada Rusiyada olan insanlar, hansı bizim azərbaycanlı tələbəni, azərbaycanlı Rusiyada olan azərbaycanlıları qabağa verib? Hansını? Araz Ağalarov var. Hansını indiyə qədər, hansı azərbaycanlı, Moskvada oxuyan məsəl üçün, hansı azərbaycanlı tələbəni qabağa verib? Çıxsın məsələn, Rusiyada hansı telekanalda veriş aparsın? Hansını eləyib? Aysi Telman hansını mı eləyib? Fizolun mənmədim mi? Hansını? Dur, sizi məhkəməyə verir. Sizi məhkəməyə verməsin, dursun oradakı azərbaycanlıları Fizolun Məmmədov yox, adam şərəf və rəyaqətini təhqir edir. Doğrudan Frank El Capone, yəni adamın rəsmi adı Frank El Capone-dir. Naxçıvanski. Olsun Frank, yəni ona görədir. Yoxsa durur burada Rus bölmə, mən özüm Rus bölməsini qutarmışam. Əvəz bəy, mən özüm burada etiraf edirəm. Mən Dostoyevskini, Tolstoyu, Puşkini, Nizamidən, Füzulidən yaxşı tanıyıram. Amma mən Rus bölməsini qutara-qutara, burada bəyan edirəm ki, bir müstəqil ölkədə ki, dövlət dili ilə paralel, ali təhsil ocaqlarında, başqa dövlətin dili ali tədris ocaqlarında təhsil alınırsa, o bir avasda dövlətdə təhdiddir. Fərq etmir. Bu Rus dili olsun, İngiliz dili olsun, Fransız dili olsun. Eşk olsun. Tamamilə razı. Malıdır. Kimisi Rus dili öyrənmək, geçsin əlavə öyrənsin. Bunu mən əleyhinə deyiləm. Dil tamamilə razıyam. Amma bunu biz bir qırmızı cizgi çəkməliyik bununla. Deməli, bəzi bir daha şikayət var əziz tamaşaçılar. Xəqani Mustafayev Penitensiar Xidmətinin konvoy takımında işləyib 13 il 2007-2019-cu ilin noyabrına qədər 13 il Nazir müavini Ceyhun Həsənovun qəbulunda olub, şikayətini bildirib Ceyhun Həsənov hiddətlənib ay səhv ediblər, filan ediblər səni mən yerinə qaytararam deyib bunu da həmin Xəqani Mustafayevi bu işinlə perik salan tabur komandiri Ərliyə mayoru Rövşən Musayevov məlumatlara görə indi Rövşən Musayevin haqqında cinayət işi açılıb. 14 dəfə təşəkkür alıb Xəqani Mustafayev penitensiar xidmətdə işləyib. İndi mənə yazıb və gəlib şikayət eləyib və bunu da Xəqani Mustafayevin məsələsini də diqqətdə saxlamağa çalışacaq. İnsanlar işlədikləri halda insanları İndi Xəqani deyir, mən nə eləyim mən? 13 il işləmiş adamam, mən işdən çıxardıblar, mən nə eləyim? Maaş almıram, ailəm var, mənə təklif edirsiniz? İnsanların işinlə belə oynamaq olmaz, əziz tamaşaçılar. O məlumatı da sizə verim ki,
Deməli, o məlumat da sizə verim ki, Füzuli adı gözəl o, bayaq dediyim. Deyirəm, bax, mən yadıma nəyisə saldı bu adam. Füzuli adı gözəl o, bilirsinizmi kimdir? Bax, bizim studiyada gəlib şikayət edən iş adamı da əziz tamışır. Şahin Eyyubovdan şikayət eləmişdi. Gəncə şəhər vergilər idarəsinin müdirindən. Və adam şikayətinin əhatə dairəsi də çox geniş idi. Çox geniş idi. Adamı gözümüzün qabağında görə-görə həbs elədilər. Məncə Füzuli adı gözəl o məsələsi də ciddi məsələdir. Adama təhdid edirdilər, zəng edirdilər. Elə biz səni həbs edəcəyik, biz səni həbs edəcəyik. İndi də mən orada görəndə biraz da heyrət elədim. Çox təəssüf edirəm. Gəncə şəhər vergilər idarəsinin rəisi Şahin Eyyubov onu həbs elətdirib və başına nə gəlsə də yəqin ki, o Eyyubovdandır. Çünki o mənə bəzi şeylər danışmışdı, müsahibə vermişdi, digər kanallarda da müsahibə vermişdi. Hər halda Füzuli adı Gözəlov familiyasına hüquq müdafiəçilərinin diqqətini çəkirəm. Bu adam sözlərinə görə, danışdığına görə həbs olunub. Çox kiminə qədər canlı yayında insan var. Bəyənimlərinizi artırın, əziz tamaşaçılar. Əhəd bəyə çoxlu təşəkkür edirəm. Bugün bir çox maraqlı, ekspromt alında çox maraqlı bir söhbət oldu. Təhsillə bağlı icazənizə bir məsələ toxuma bu. Əmrullayevlə yeni nazirəm mən fikir. Əvvəllər bizim vaxtlarda, məsəl üçün, məktəb, üzr istəyirəm ifadəmə görə, məktəb ayağın yollarına gedəndə orada siqaret akurkaları görürdük, adətən də oğlanlar o yaşda. İndi məktəb tuvaletlərinə gələndə şpritsin əlindən tərpənmək olmur Əvəz bəy. Məsəl üçün, elə söhbət burada kənd ya Bakının belə deyək, kənarda olan məktəblərdən getmir. Bakının mərkəzində olan məktəb, məsələn 20 nömrəli məktəb. Mən, çox yerdə belə söhbətlər var. Diqqətdə çağıram, bu məsələlərin ciddi qarşısına alınsın. Bu bizim yeni yetmə səviyyədə yetmə elə bir yaşdır ki, orada insanın belə deyək, ilk o psixologiyası, dünya görüşü orada formalaşır. O yaşda bizim şagirdlər hansı səviyyədədirlər? Məktəblərə diqqət eləmək lazımdır. Çox ciddi diqqət eləməlidir. Həmin o mənəvi əxlaqi baxımdan, təhsillə fərqli. Həmin o əxlaqi baxımdan, müəllimlərin hazırlıq səviyyəsi, orta məktəblərə cep telefonunun girişi qadağan olunmalı. Müəllim, uşaq gəldi, uşaq dərsə girdisə, orada çox rahat da hazırlamaq olar. Orada hər uşağın adına bir balaca gözlüyü olsun, ya telefonlara qoysun, ya da iş gətirməsin məktəb. Ya da iş məktəbi gətirməsin. Yəni, orta məktəbdə şpris nədir, orta məktəbdə narkomaniya nədir, orta məktəbdə əxlaqsızlıq nədir, müəllimin şagirdi təhqir eləməsi nədir, döyməsi nədir, intihara sövq eləməsi nədir, müəllimlərin hazırlıqsız olması nədir. Bax, indi Zülfüqar bəy şikayət eləyir, dünən mənə danışır. müəllimliyə ədəbaz olmalıdır, müəllimliyə yuxarıdan aşağı baxmalıdır, müəllimliyə valideynə çəmkirməlidir, müəllim niyə deməlidir, get kimə istəyirsən şikayət elə. Qardaş, biz pul məktəb... yığmalıdır, direktorlar, niyə pul yığılmalıdır, niyə sürücə pul yığılmalıdır, nə olmalı, nə baş verir? Kim idi mədəli? Gürcüstanda hər şagirdə kompüter verirlər, hər şagirdə. Hər şagirdə kompüter verirlər Gürcüstanda. Pandemiyadır, uşaq distant təhsillə təhsil almalıdır. Hər şagirdə kompüter verilməlidir, evdə olanların hamısına kompüter verilməlidir və yüksək dərəcəli internet xətti çəkilməlidir. Təhsil naziri bunu eləməlidir. Emin Əmrullayev, sən bunları eləməlisən. Milli adamsansan, bu millətin təhsilində yanırsansan, bunu eləməlisən. Kitablar təzdənlən o seks nağılları nədir? Nə bilim, bir nağıl oxudum mən o günü, nə bilim, dəvə iki dəfə evlənir, yoxsa nə deyir? Və yaxud, Əvəz bəy, tarix kitabında yazılıb qədim erməni çarlığı. Bizim tarix kitablarında qədim erməni çarlığı. Qədim erməni çarlığı nədir? Kitabı belə bu tərəfindən tutanda erməni bayrağı nədir? Belə şeyləri yığmaq lazımdır. Belə şeyləri nəinki yığmaq lazımdır? Bu şeyləri bilərəkdən eləyən adamları
Cəzalandırmalı. Elə Əhəd bəy demiş. Ömürlük məhbus eləmək lazımdır vətən xaini kimi. Bu millətin təhsili, bu millətin hər şeyindən üstündür. Əziz tamaşaçılar, bir canlı yayının daha sonuna gəldik. Amma biz Adil Qeybullanı gözləyirik. Professor, tibb elmləri doktoru, hörmətli alimimizi gözləyirik. Gələn kimi ona bir çay verəcəyik və dərhal yayına girəcəyik. Ona görə də vaxt qoymuruq. Bizi gözləyin, bizi izləyin. Tofiq Yaqublu haqqında ən isti xəbərlər birazdan canlı yayında Xural TV-də siyasət meydanında olacaq. Hələlik deyirik.